Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə satışa çıxmış yeni bir üç otaqlı ev təqdim edirik. Yerləşmə yeri Xırdalan şəhəri 119 saylı dayanacağın sonunda yerləşir. Astanovkadan 30-40 metr aralıda. Bu gördüyünüz balaca bir həyətidir qarşısında. Döşəməsi taxta, bütün kommunallarla təchiz olunub. Ev qoşadaş düşülüb, gördüyünüz otaqdır. Su, qaz, ışıq, kanalası daimi var. Kombi xətti çəkilib. Dəhliz mətbəx bir yerdə yığılıb. Burada digər bir otaq. Qiyməti çox münasibdir. Cəmi 36 min manatdır. 3 otaq 36 min manat. Üçüncü otağı gördük və sanitar qovşağımız hazır vəziyyətdə. Mənzil haqqında ətraflı məlumat üçün 055-370-375-25 saylı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.